Deməli 8-ci testimizdən davam edirik. Burada uyğunluğu müəyyən edin. Əlbəttə ki, birinci fikir hadisələrin əlaqələndirilməsi təbii ki, bu kompozisiyadır. Müəyyən xətt üzrə inkişafı süjetdir. Xarici görkəmin sözlə ifadəsi portretdir, bilirik ki. Bir də ölkə, məkan, peyzajdır. Burada 1-ə C deyirik, bu tərif həmişə düşür. 2-ə B deyirik, 3-ə A deyirik, 4-ə D deyirik. Cavabımız oldu B variantı, düzdürmü? 9-cu testimizə. Vaqif və Zakir yaradıcılığı üçün ortaq sayıla bilər. 1 səhvdir. Vaqif ancaq lirik yazıb. Vaqif ancaq lirik, epik yoxdur. 2 düzdür. Vaqifin qəzəli müxəmməsi var. Bu sübut edir ki, o klasik üslubda yazıb. Zakirin müxəmməsi var. Məsələn, ənənəvi proqramda biz onun eylər müxəmməsini keçirdik. Və xalq şeiri üslubunda da yazıblar. 2 düzdür. 3 düzdür. 4 səhvdir. Vaqifdə marifkirik ola bilməzdir. Marifkirik Bakıxanovdan gəlib. Vaqif yaşayıb 18-ci əsrdə. 5 düzdür. Eyni ədəbi dövr. Biri erkən yeni dövrdür. Biri marifçi realizm dövrüdür. Hər ikisi bildiyimiz kimi yəni yeni dövrə aid sənətkarlardır. Hal-hazırda biraz dövrləşmə fərqlidir. Amma yenə də hər ikisi yeni dövrə aid, deməli, yeni dövrdə yaşayıblar. Cavab burada oldu. 2, 3 və 5. A variantı oldu. 9-da cavab A oldu. 10-cuda yaradıcılığı fars dilindədir. Təbii ki, Nizami Gəncəvi bədii və elmə sər müəllifidir. Fizuli. Fizulinin Mətləül Eytiqat elmi fəlsəfi traktatı var. Epik növdə əsəri yoxdur. Əlbəttə ki, Vaqifdir. Vaqif ancaq lirika yazıb. İlk iki poema müəllifidir. Xətai, Dəhnamə və Nəsiyyətnamə. Cavab A variantıdır. 11-ci testimizdə Azərbaycan qərb ədəbi-mədəni əlaqələrinin inkişafında rolu olan kim idi? Vazih idi. İlk marifkilik ideyaları Bakıxanovdur. 19-cu əsrin əvvəlləri. Milli mətbuat deyilsə Həsən bəy Zərdabiyyə düşür. Satirik ədəbiyyatın zənginləşməsində töhfələr verən Seyid Əzim Şirvanidir. 1-ə C deyirik. 2-ə B, 3-ə D, 4-ə nə deyirik biz burada? A. Cavab B variantıdır. 12-cidə, Hekayət-i Müsyo Jordan və Həkim-i Nəbatat, Dərviş Məsdəli Şah komediyasının 3-cü məclisinə aiddir. Deməli, burada A variantı 2-ci məclisə aiddir. Şərəf Nisənin yun daraması təbii ki, aiddir. Deməli, birinci ekspozisiya lap əvvələ Hatəmxan ağanın Parisin adət və xəvvasından danışması təbii ki, aiddir. İkinci məclisə Məsəli Şahın gəlişi aiddir. Deməli, dördüncü məclisə cavab 7. Cavab 7. 13-də vətəndaş şeir haqqında yanlış fikir. Əlbəttə ki, cavab A-dır. Vahid anamızın xoşbəxtliyinə çalışmalıyıq. Vətən nəzərdə tutulur. Öz anası yox. Əlbəttə ki, vətən. Digərlər doğrudur. Vətən əbədidir, gedərik biz deyir. Hər kəs qüvvətlidir öz vətənində deyir. Cavabımız oldu, deməli A variantı. 14-cüdə gənclərə nəsihət şeiri ilə bağlı. Deməli, burada dostluqdan danışılır deyə B və C. Bu təbii ki, doğrudur. Dostuna ziyan vermə deyir. D də doğrudur, haqqı. Haqq sözdən danışır. Deyir, haqqı de. Haqq yolunda çalış. O qədər ki, sən razı qaldığını biləsən, mütləq. Bu var. Düşünürəm ki, Y variantında verilən fikir yanlışdır. Çünki burada ölümün dəhşətindən qorxmaq sırf bu motiv yoxdur. Cavab Y variantıdır. 15-ci testimizdə Bakıxanovun marifçi görüşlərini əks etdirməyən, əlbəttə ki, Müşkiatül Ənvardır. Müşkiatül Ənvarda vətənpərvərlik, yurt sevgisindən danışır. Cavab
Daha doğrusu Miratul Cemal'da. Özür dilerim. Miratul Cemal'da Beydi Cevap. Çünkü burada yurt sevgisi, vatanperverlikten danışır. Kübar meclislerde olup harici ülkelerde. Ama diğer en güzel yer, cennet yer benim öz vatanımdır. 15'te cevap B'ydi.